Zaten yiğitlerinle eğilmez başım. Mükeddesti oğluna torpağın daşın. Dillerde dastan olmuşsan, ölmezliğe ucalmışsan, Allah'a emanet ol. Aynı ilin bir de kasabamızda şu uşaqların çağırışından sonra bir de gidip qeyd eləyib. Həmişə evde danışırdı. Deyirdi ki, mən getməyim, o getməsin, bəs vətənimizi kim qorusun. Mən deyirdi, keçmişdə qadınlarımızın, gəlinlərimizin başına atılan oyunları çox mənə pis təsir edirdi. Mən istəyərdim ki, gedim onların qisasını alıb. Həmişə belə-belə söhbət olurdu. Adını da könüllər siyahısına yazdırıb, bilib ki, sentyabrın ayının 29-u məhz gedəcək də döyüşlərə. Axşam, sentyabrın 27-si axşam. Ha istəyirdi ki desin mənə, ağzını doldururdu, burası da bilirdi ki, o getsə mən pis olacağım, qorxuram. Ona görə deyə bilmədi, elə bir iki dəfə söz açmaq istədi, deyə bilmədi. Prosta dedi, birdən məni çağırsalar, birdən mən getsəm, sən qorxma, ancaq Allaha dua elə, sən möhkəm durarsan, sən dik durarsan, mən sağ salamat qayıdacam yenə. Belə-belə danışdı, gördü mü? Pis oluram, sonra sözünü dəyişdirdi, yox, yox, mən hələ çağırmayıblar. Amma demə bilirmiş ki, sentyabr səhəri günü gedəcək də. Belə-belə, hər gün zəng eləyirdi, hər gün yaxşı olduğunu deyirdi. Bir gün Ağdərə döyüşləri gedən vaxtlar idi elə. Televizorda baxırdıq, xəbərlərdə göstərdilər ki, Suqovşan azad olunub da, Madagiz Suqovşan azad olunub. Bu moment biz baxandı elə, Tərlan zəng elədi telefonda. Elə narahat idim ki, zəng eləmir. Xalam gildə bizdəydi. Deyirdilər, qızım görmürsən, qələbə çalıblardı. İndi orada uşaqlar sevinirlər, bayram eləyirlər. Belə-belə deyirdilər, gördüm, zəng gəldi, Tərlan zəng eləyir. Açdım telefonu, gülə-gülə. Dedim, bəs Tərlan. Xəbərlərdə baxırıq da, Mardaqizi Suqovşan azad olunur, siz də bayram eləyirsiniz. Gülə-gülə qayıtdı mənə, hə, şərəşat xəbərlərin çoxsun dedi televizirdə demirlər də. Bundan da yaxşı olacaq, biz bundan da qabağa gedirik, bundan da irəli gedirik. Siz bir dənə dua eləyin bizə. Şəhid olmamışdan da bir gün qabaq. Oktyabr ayının 9-u şəhid olublar. Oktyabr ayının 8-i idi. Yenə zəng elədi, saat 7-8 radələri idi. O gedəndən çox pis idim, özümə çox qapanmışdım, hər gün ağlayırdım, o zəng eləyəndə biraz özümü toparlayırdım. O da hər zəng eləyəndə anamdan soruşurdu ki, xala Ülviyə necədir, ağlayır mənim üçün, çörək yiyir. Mamam da arada şikayət eləyirdi mənim ki, yox yemir, qışqırırdı üstümə ki, bəs mən burada səni fikirləşim, yoxsa özümü fikirləşim. Deyirdim, yox, ancaq özü fikirləş, istənirdi üstümə, deyirdi, sən dükdür, sənin bu cür həyat yoldaşın var, qorxmaz, igid. Deyirdim, bilirəm, mən sənə arxayınam, dostla deyirəm, pis oluram, darıxıram, deyirdi, darıxma. Hər zəng eləyəndə də deyirdi ki, uzaq 2 günə, 3 günə gələcəm, uzaq 2 günə, 3 günə gələcəm, heç bu ayın axırını çəkməyəcək. Bir sözü o olurdu ki, heç oktyabr ayının axırını çəkməyəcək də, mən gələcəm. Mən onu sağ gözləyirdim, heç aklımın ucundan belə keçməzdi ki, belə bir şey olacaq. Oktyabrın 9-u, yenə dururdum yuxudan, saat 7-dən tezdəndən. Zəngin gözləyirdim ki, indi zəng eləyəcək, bu saat zəng eləyəcəkdir. Gördüm ki, 8 oldu, 9 oldu, zəng eləmədi. Saat 12:00 idi. Gördüm ki, həmin o Zahir Nətərlan bir yerdə bir telefon işlədirdilər, bir nömrə işlədirdilər. Gördüm, həmin nömrədən zəng gəldi. Sevinə-sevinə ad qoy verdim, qaçdım qutmaya ki, mən zəng eləyim, bunları ablaqmı. Zəng elədim. Açdılar telefonu, nə Zahirin səsi böyürdü, nə Tərlanın səsi böyürdü, tamam yad bir səs idi. Qorxdum təzdən cavab verməyə ki, birdən telefonları oğuranıb eləyəcək, bindən başqa videolarda. Sonra gördüm ki, deyir, alo bacı, bacı belə oğlan mənə deyir, bir də özümü toparladım, dedim, bəli. Kimsiz ki siz? Dedi şey, bacım şey, aman Aliyev Tərlan sizin nəyinizdir? Dedim, həyat yoldaşım. Onu deyəndə elə yıxıldım ki, mənə niyə soruşurlar da? Dedi, bəs Manafov Zahir nəyinizdir? Dedim, elə o da yoldaşımın qardaşıdır, elə mənim də qardaşımdır burada. Dedi, siz qorxmayın. Dedim, mənə Allah dilərmiş də. Siz qorxmayın, Zahirin ailəsinə tanıyırsınız. Dedim, hə, Zahirin də həyat yoldaşı, mənim öz sinif yoldaşım olub. Maması gil qonşudur. Dedi, hə, siz qorxmayın, Zahirin ailəsinə deyin ki, bəs Zahir dünyasını dəyişib şəhid olub. Bunu deyəndə qışqırdım, qoxunada yıxıldım yerə. Bacımla qardaşım yaxınlaşdı, hərəsi bir tərəfdən ki, nə oldu sənə, nə oldu sənə?
deyirəm, danışa bilmirəm də, deyirəm bir kəlmə bacıma, qardaşıma dedim ki, deyirlər Zahir şəhid olub, heç Tərlandan hələ xəbərim yoxdur. Dedim, yox, yox, mən o sözü Zahirin ailəsinə deyə bilmərəm də, o sözü. Dedi, onda onlardan bir əlaqə nömrəsi verə bilərsiniz mənə. Yenə də inanmıram ki, onlar şəhid olub da. Dedim, elə bildim, ağladılar. Dedim, yox, mən onların nömrəsini bilmirəm, mən verə bilmərəm. Belə dedim, sonra dedim, xahiş edirəm, şey, Tərlan da şəhid olubsa, Tərlana da bir şey olubsa, gizlətməyin də məndən, deyin mənə. Dedi, vallah, yox, Tərlan yaxşıdır. Dedim, bəs niyə Tərlan özü zəng eləməyib, xəbəri mənə özü deyib, siz deyirsiniz. Dedi, bu telefon şəhid olan vaxt Zahirin dibindən çıxıb, ona görə Tərlan hərbi komissarlıqdadır. Bir də oğlana yalvardım ki, xahiş edirəm, qurban olun sizə, bir kəlmə Tərlan. Alo, desin, danışmaq istəmirəm, səsin eşitdim, bilim ki, yaxşıdır. Gördüm, tələsə-tələsə dedi ki, yox, yox, mən başqa yerdəyəm, bacı başqa yerdəyəm dedi, söndürdü. Sonra bildim ki, Tərlanın qarşı ağlatmayacaq da mənə, Tərlandan qabaq atam gəldi həyətə, qaçdım üstünə. Dedim ki, xəbər verin də mənə nə olur, başım yerlərdir, şübhələnirəm ki, nəsə var. Üstündən 15 dəqiqə keçdi, gördüm, dayısı gəlir, dedim, durun, əgər siz düzdürsə, dayım mənə deyəcək. Sonra dayısı gəldi mənə, qucaqladı başı, dedim ki, qızım indi ağla, qızım indi ağla. Onda bildim, dünyam yıxıldı başıma. Amma hələ də inanmıram, çünki hər gecə yuxumda görürəm, Tərlan gəlir yanıma deyil, hər şeyi görürəm, mən sən yanımdayam. Yenə həmin sözlər indi yuxumda deyil mənə. Belə indi tək təsəllim ancaq şəkillərdir, şəkilləri indi danışıram. Döyüş qutarandan sonra döyüş yoldaşları gəldi bizim evdə ziyarət elədilər. Tərlanın bu lampasını bir də hərbi geyimin gətirib təqdim elədilər bizə. Özü sağ olanda deyirmiş ki, sağ-salamat evimizə qayıtsam, yəni bu lampamı dayıma verəcəm, yadigar saxlayacaq. Bir də döyüş formamı da yoldaşıma verəcəm. Sağ olsunlar döyüş yoldaşları gətirib verdilər bizə. Bir də mən Tərlanla Zahirin dostluğunu vurğulamaq istəyirəm. Onlar uşaqlıqdan bəri, birinci sinifdən bəri də bir yerdə oxudular, bir yerdə böyüdülər. Hətta əsgəriyə bir yerdə getdilər. Burada əsgəridən qaydandan da sonra hətta üz istəyən toylarda bir yerdə oldu. İşləyəndə də bir yerdə işləyirdilər. Yəni, heç bir zaman ayrılmırdılar da. Hətta telefonlarında bir-birinin adı qardaşım yazılmışdı. Həmişə sual verirdim ki, Tərlan, Zahiri çox istəyirsən, deyirdi, hə, Zahir mənim elə bir böyük qardaşımdır da, o qədər bir-birinə bağlayırdı da. Bir şey olanda məsləhət alırdılar, Zahir, mən belə eləyim, o deyirdi, Tərlan, mən belə eləyim. Yedikləri, içdikləri mən fikirləşirəm ki, tarixdə bəlkə belə bir dostluq bir də olmayacaq da. Bir-birinə görə ölümü seçdilər, hətta ölümdə belə bir-birini tək qoymadılar. Mən hər ikisi ilə Zahir qardaşımla da, Tərlanla da fəxr eləyirəm. Tərlan özü sağ olanda heç vaxt istəmirdi mən ağlayım. İndi mən fikir verirəm ki, o şəhid olandan sonra mən o haqda fikirləşirəm, istəyirəm də ağlayım. Biraz ürəyimi boşaldım, görürəm mən gözümdən yaş gəlmir. Ürəyimdə çəkirəm, barıxıram. Amma görürəm gözümdən yaş gəlmir. Mən bilirəm ki, Tərlan cənnətdən məni izləyir, istəmir ağlayım. Tərlan həmişə istəyirdi mən dik durum, ayaqda olum. Mənə deyir ki, sən gəzəndə, sən elə yaşa, elə gəz ki, mən qıraqdan baxıb sənə fəxr edirəm. Heç vaxt boynuyub küçmə, həmişə dikdir. Mən də ona verdiyim sözləri bundan sonra yaşadacam, həmişə ayaqda duracam, onun adını yaşadacam. Bilirəm, göz yaşlarımın da səbəbi Tərlandır, istəmir ki, ağlamayın. Mən də onun adını yaşatmaq çalışacağım. Döyüş əməliyyatlarımız bir yerdə olub. Buradan getdiyimiz gündən səfərbəri ilə könüllü gedənlər içində olur. Zahir, Tərlanlı. Yəni, sırf könüllü də, yəni, bir var səfərbəri özü çağır, amma biz, yəni, özümüz getmişdik. Əməliyyat planlarını həyata keçirdəndə, yəni, gəlirdilər, ən azından, yəni, komanda yayılırdı da. Yəni, hər bir komanda da sevə-sevə irəli çıxırdılar. Şəhid olmamışdan qabaq, yəni, hara tapşırığa gedirdi, yəni, özləri Zahir, Tərlan, ikisi də, yəni, canla yanaşırdılar da, sırf onlar ailəli olduğuna görə, haradəsə nəzərə alırdıq ki, bunlar biraz arxada qalsın, bizdən arxada. Amma onlar razı olmurdular, yəni imkan vermirdilər ki, elə bir şey olsun.
həmişə də deyirdilər ki, biz siz getsək, yəni getsəz əgər incəyirik də, yəni sizlə maramız dəyərsə, yəni ondan ötürü çox can atırdılar. Axırıncı əməliyyatda şəhid olduqlarından bir gün qabaq biz düşdüyü yollarla əməliyyatları həyata keçirdik. Əməliyyatlarda çox fəal iştirak elədilər. Yəni, ancaq üzərində təbəssüm var idi də. Bilirsiniz necə, yəni, Azərbaycan şəhidinə yaraşar şəkildə sima var idi onun üzündə, yəni ikisinin üzündə. Onlar əməliyyatdan qayıtdıq, oturduq, çörək zad yedik, sonra hərə öz sektorunda, hərə öz yerində. Yəni, postu möhkəmləndirdik ki, yəni problem olmaz. Sonra səhər təzə açılmışdı. Orada yəni, yavaş-yavaş atışma var idi. Atışmanın qarşısını alırdılar. Ən böyük arzuları ancaq o idi ki, yəni, bu düşməndən yəni, bacardıqları qədər çox qırsınlar. Ancaq ən böyük arzuları o idi. Həyatda böyle çox qədər şey istəmirdilər ki, sırf orada o şey istəyirlər ki, bizi öldürək. Öz torpağımızdır. Sonra elə oldu ki, artilleriya başladı. Artilleriya atanda biz uşaqlara kömək edirdik. Elə postu çıxartmağa da, postu boşaltmağa çalışırdıq ki, yaralıları postlardan çıxardaq. Yəni, tez ilkin müayənədə tədbir görülsün. Mən haradasa onlarla bir 10 metr məsafəm var. Elə oldu ki, artilleriya zərbəsi gəldi. Düz onların növbəti ki, olduğu sektora düşdü. Yəni, onlar orada həqiqətən də yəni, Azərbaycan şəhidi, yəni o cürlə onlarda, yəni ölümün gözünə dik baxa-baxa getdilər. Yəni zərrə qram o insanlarda qorxu və yaxud nəsə yox idi. Yəni mən bugünkü günün özündə də fəxr edirəm ki, yəni, o cürlə döyüş yoldaşlarım olub. Yəni fəxr olunası oğlanlar da. Yəni zərrə qədər hər bir Azərbaycanlı, yəni elə bir mərdlik eləməlidir, yəni elə bir işlər görməlidir, necə ki görürlər. Allah məkanların cənnət eləsin. Onların zirvəsi elə bir zirvədir ki, biz hamımız onu yaxşı bilirik. O zirvəyə çatmaqdan ötürü bu dünyadan gedirik düz. Bizə qismət olmadı, amma onlara qismət oldu. Nə qədər də acı olsa, yəni ölümlərin ən şərəflisi də o. İnsanın qədəri nə yazılıbsa odur. Yəni, heç birimiz fikirləşməzdik ki, orada biz məsəl üçün onları itirərik. Halbuki qrupun gözüydülər. Hamı ilə deyirdilər, gülürdülər. Zarafat edirdilər, əhval ruhiyyəni həmişə müsbət saxlayırdılar da yüksək. Yəni, bir damızı kefsiz bir uşaq olan kimi gördüm ki, tərlan yaxınlaşır. Yəni, niyə beləsən, biraz zarafat edir, biraz güldürür, biraz könlünü alır. Bir də gördüm gəlir ki, Zahidov da, bəs, narahat olma, edir, bunun da əhvalı yaxşıdır, yaxşı olacaq. Yəni, mən şəxsən onlarla bir yerdə xidmət edəndə vaxt olurdu ki, nədəsə tərəddüd eləyəndə həmişə onlarla məsləhətliyim, Tərlanla, Zahirlə. Çünki yəni, həm tanıdığım, öz çöldə tanıdığım uşaqlar idi, münasibətim olan uşaqlar idi, salam sağ olma olan uşaqlar idi. Həm də orada da bir yerdə olduğumuza ən azından onlarla məsləhət edirdim ki, məsəl üçün belə olsa nə olar. Həmişə də hər şeyin yüzünə, hər şeyin yaxşısına qərar verdilər. Allah məkanların cənnət eləsin. 6-cı sinifdən Tərlana dərs keçmişəm, Əmanəliyyət Tərlana, eyni zamanda Zahirə, onlar bir sinif yoldaş olurlar. Onlar yaddaşımızda belə qalıb ki, düzdür, danışmaq həm çətindir, həm də olduqca şərəflidir. Çünki həm bir qəsəbədə yaşamışıq, həm müəllim olmuşam onun. Yadımda belə qalıb olar ki, onlar çox yaxşı uşaqlar idi, mərd idilər, qoçaq idilər. Yəni, buna bir nümunə onu çəkə bilərəm ki, biz həmişə anım günlərini qeyd edirik məktəbdə. 20 yanvara həsr olmuş tədbirimiz olur, Xocalı faciəsinə həsr olmuş tədbir. Bu tədbirlərdə uşaqlara çıxış verir, dünya şeir, ya hansısa bir səhnəni səhnələşdirmək tapışırdı. Onlar o qədər gözəl belə obraz yaradırdılar, canlandırırdılar. Məsələn, biz mətəl qalırdıq ki, bunu necə bacarırlar? Deməli, artıq onlarda vətənpərvəri hissi var idi. Məsələn, bir müəllim kimi gurur duyuram ki, düzdə ailədə də biz həmin o hissləri uşaqlara, övladlarımıza aşılayırıq. Yəni, müəllim kimi bu cürə vətənpərvər evladlar yetişdirməyi bizlə gurur duyuram. Və onlar bir daha bunu sübut elədilər. Biz belə bilirik ki, uşaqlar müəllimlərdən nə söylənirlər. Amma tarix onu göstərdi, onu sübut elədi ki, biz hər iki şagirdimizdən
vətənpərvərliyin necə olmağın, vətən uğrunda canlarına necə keçməklərini öyrəndik. Hətta dostluq münasibətləri, dostdan ötürü can verməyi öyrəndik. Hər ikisinin məkanı cənnət olsun, ömür boyu yad eləyəcək şagirdlərimizə də var idi. Yəni bu haqda məlumat verəcək həmişə. Onlar biz üçün ölməyib, yaşayır. Azərbaycan uğrunda gedən döyüşlərdə canını verən bütün şəhidlərə biz borcluyuq. Vətənimiz sağ olsun. Erlan çox igid, çox gözəl qəlbli bir balı idi da, o mənim hətta bacı oğlu bilmirdim də, bacı, öz oğlum bilirdim. Canlara dəyən oğul idi, çox gözəl. Çətindir, mənim üçün çox çətindir o haqda danışmaq. Mən ancaq onun yaxşılığını deyə bilərəm ki, Tərlan, ətər deyim, çox gözəl qəlbli, belə həddindən artıq gözəl qəlbli oğlan idi, ikid idi, qəhrəman idi. Nə bilim, Allah onlara rəhmət eləsin, məkanları cənnət olsun, hər ikisinin, bütün şəhidlərimizin. Mənim oğlum çox zəhmətkeş idi. Həmişə mənə əl tutan idi. Həmişə elədir, oradan burada söhbət elədir, atam elədir, vətənimi qorumağa gedəcəm, deyiləcəm, dedim, bala, ged, sən torpağın deyil. Sən qorunmasın, o qorunmasa kim qoruyacaq, bala, torpaqlarımızı? Elə o, çox deyirlər, dedi, axşam idi, dedi, atam, mən yazılmışam səfərbəli, gedirəm Türkiyə müharibəyə. Dedim, bala, Allah sən üçün avam verəsin, Allah hamısı şəhidlərimizin üçün avam verəsin, getdi. Elə getdi, dostu da oyuna körüldü, getdilər, elə ayın 29-u getdilər, ayın 9-u da yetimlər şey gəldi. Şəhid xəbəri gəldi, ikisini bir dost deyirlər, ikisini bir gəldilər. Gəldi, o da böyle vətən uğrunda şəhid oldu, Allah ilə prezidentimizin canını sağ eləsin, elə torpaqlarımızı aldı. Allah şəhidlərimizə, qazılarımızı Allah rəhm eləsin. Deyə də qalan dansanız, evinə, işinə gəlsin, salamaz. Tərlilə qədər çox yerlə danışmaq olar. İndəsə Tərlilən vaxtsız vəfat oldu, şəhid oldu. Allah rəhmət etsin, siz şəhidlərə də. Tərlilən çox mülayim, iqtidar. Muhammed Yayan'ın uşaqlardan deyilsinler. O əsrə deyil, şükretli, hızlı döyüşdü əvvəl, biz əsrəyi hızlı döyüşüb. Mən getmişdim bari cəmsiyyə, anamla getmişdim özlə. Gördüm ki, deyil, dağın başında görür ki, əmi sən gəlirsə, söyledim ki, əmim gəlir dalınca. Düşdü, oturdu, xeyrə bir söhbət edirsə, qayıtdı, gəlir. Çox işçilər uşaq idi tərlər. Ailə, Ahtiyar Ali Yalan uşaq idi tərlər. Heç onda deyərsən ki, o uşaqda bir qədər kişinin kürdət tövbə yox idi ki, məsələn ki, ay ata danlası, ana danlası, əmi danlası ki, bunlar kişinin kürdət saxlasın. Onda bir qədər belə kişinin kürdət şey yox idi. Elə nə deyirdim, o şəkilləri baxdı, nə deyirsən ki, gülür, gülür, gülür idi uşaq. Allah rəhmət edir, getdi şəhid oldu. Bütün şəhidlərimizə Allah rəhmət edir, qazilərin can sağlığı versin. Mən qardaşımla qürur duyuram, onunla fəxr edirəm ki, o cür igid qardaşım, igid qardaşım var və o vətənini çox sevirdi, çox qayğıkeş, tərbiyəli. O vətən uğrunda, torpaqlarımız uğrunda, torpaqlarımızın bütövlüyü uğrunda şəhid olub. Mən fəxr edirəm ki, o cür igid qardaşım var.